Salam, her vaxtınız xeyir olsun. Size parabola ile bağlı bir sual təqdim edirəm. Sual 2018-ci tədris ili buraxılış imtihanı birinci mərhələ 9-cu sinif şagirdləri üçün aparılmış imtihanda iştirak etmişdir. Ümumiyyətlə, parabola bu il qəbullarda da iştirak etdi, 11-ci sinif, 1-ci, 2-ci qruplarda hər halda yeni iştirak edəcəkdir. Ama maraqlıdır, gəlin baxaq. Demək, koordinat sistemində parabola təsvir olunmuşdur öncədən ve suallar qoyulmuşdur. Qrafikə əsasən qiymətlər oblastını tapın, sıfırlarını tapın, artma aralığını tapın, bir de simmetri yoxunun tənliyini yazın. Qiymətlər oblastı Y-ın ala biləcəyi ədədlər çoxluğuna deyilir. Təkrar edirəm. Qiymətlər oblastı Y-ın ala biləcəyi ədədlər çoxluğuna deyilir. Qrafikdən görünür ki, Y-ın aldığı ən az qiymət mənfi 5-dir. Belə deyilmi? Yəni, parabolaya görə Y-ın aldığı ən az qiymət mənfi 5-dir. Demək ki, bu funksiyada qiymətlər oblastı, yəni Y-ın daxil olduğu interval mənfi 5 daxil müsbət sonsuzluqdur. Belə deyilmi? Aha. İkinci sual. Funksiyanın sıfırlarını tapın. Ümumiyyətlə, funksiyanın sıfırları absis oxunu kəsmə nöqtələrə deyilir. Yəni, absis oxu, parabola absis oxunu gördüyünüz kimi bu nöqtələrdə kəsir. Biri 1-0 nöqtəsidir, digəri isə 7-0 nöqtəsidir. Yəni, parabola absis oxunu hal-hazırda, belə deyək, bir ədədində, bir də 7 ədədində kəsir. Elə deyilmi? Bax, onlar funksiyanın sıfırları adlanır. Aydındır mı? Təkrar edirəm. Parabola x oxunu hansı ədədlərdə kəsirsə, onlar funksiyanın sıfırları adlanır. Üçüncü sual. Artma aralığını tapın. Ümumiyyətlə, artma aralığından önce biz parabolanın simmetriya oxunun, yəni qeyd etməliyik. Parabolanın təpə nöqtəsinin absisini qeyd etməliyik. Ve deyərdim ki, parabola özü simmetrik bir qrafikdir. Yəni onun təpə nöqtəsinin absisi onun simmetriya məqamıdır. Ve 1 ve 7'nin ədədi ortası, bak, belə deyim, rahat görsənsin. Yəni 1 ve 7'nin ədədi ortası onun simmetriyasıdır uşaqlar. 1 üstəgəl 7 böl 2, 4 edir. Bak, bu simmetriya oxunun, yəni parabolanın təpə nöqtəsinin absisidir bu 4. Və o ilə simmetriya oxu adlanır. Bax, x 0 bərabərdir 4. Aydındır mı? Bax, bu parabolanın simmetriya oxudur. Yəni, bu düz xətt, 4-dən keçən düz xətt parabolanın simmetriya oxu adlanır. İndi mən x 0 yazdım, problem olmasın. X bərabər 4 düz xətti, bu parabolanın simmetriya oxudur. Aydındır mı? İndi qaldı artma aralığı. Artma aralığı bilirsiniz nədir? Yəni, x-in qiyməti artdıqca, y-in də qiyməti artırsa, həmin aralıq artma aralığı adlanır. Diqqət edin, parabola sağ tərəf, sağ tərəf. Yəni, qolları yuxarıdır. Diqqət edin, təpə nöqtəsi, absisi ki vardır, 4-dən sağa artma aralığıdır. Aydındır mı? 4-dən sağa deyəcəm niyə? Çünki 4-dən sağda x artdıqca y də artır. Diqqət edin. Bax, x artdıqca y də artır. Görürsünüz mü? X artdıqca y də artır. Bax, x artdıqca y də artır. Bax. Ona görə 4-dən sağa adlanır artma aralığı. Aydındır mı? Yox, sol tərəf azalma aralığıdır. Yəni, mənfi sonsuzluqdan 4-ə azalma aralığıdır. Amma 4-dən müsbət sonsuzluğa artma aralığıdır. Ümumiyyətlə, funksiyalar barəsində mənim videolarım daha geniş anlamda olacaqdır. Sizə uğurlar.